Galanews.com saytı xəbər verir ki, terror təşkilatı Boko Haram'ın Çaddakı orduya etdiyi hücumda ən az 92 əsgər şəhid olub və 47 əsgər yaralanıb. Çad prezidenti İdris Debi Boko Haram üzvlərinin Boma əyalətindəki hərbi hissəyə hücum etdiyini və qarşı durmanın ən az 5 saat davam etdiyini söyləyib. Hücumda ən az 92 əsgərin öldüyünü və 47 əsgərin yaralandığını ifadə edən prezident İdris Debi ilk dəfə bu qədər çox itki verdik. Buna cavabımız ağır olacaq deyə açıqlama verib. Yerli media hücum zamanı hava dəstəyi üçün göndərilən bir təyyarənin vurulduğu sonra geri döndüyünü bildirdi. Qeyd edək ki, hərbi bölgə tam nəzarət alınıb.